Verilişin baş sponsoru Modern Hospital. Sponsorlar Bella Yolcu Vasitələri və Biosens Şampunu. Salam, hər vaxtınız xeyirli olsun istəyik tamaşaçılar. Sağlı olsun növbəti buraxılışı efirdədir. Ekranlara yaxın əyləşin və diqqətiniz bizdə olsun. Bugün sizi həqiqətən çox maraqlı bir mövzu gözləyir. Və bu mövzu elə bir mövzudur ki, cinsindən aslı olmayaraq, yaşından aslı olmayaraq bütün insanları narahat eləyə bilər. Və hamımızın bu tip insan tanışımız, ailə üzvlərimiz, qohum-əqrəbəmiz var. Və həmişə olduğu kimi verilişimizə başlamamışdan əvvəl bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına Modern Hospitalın baş sponsoru ilə baxırsınız. Modern Hospitalda aksiya keçirilir və bu aksiya il boyu davam edir. Əlillər, şəhid ailələri, qaçqınlar, imkansızlar, tibb işçiləri və təhsil işçiləri, eləcə də 70 yaşından yuxarı insanlar müvafiq sənədlərini təqdim etməklə İstənilən sahə həkim, eləcə də laborator və instrumental müayinələrdən 20% güzəşt əldə edə bilərlər. Modern Hospital Özəl Xəstəxanası tibbin ən yeni nailiyyətləri ilə xalqımızın xidmətindədir. Dünya standartlarına cavab verən hər növ müasir avadanlıqlar, bütün növ müayinə və müalicələr, laborator təhlillər, təcili tibbi yardım, təbabətin modern ünvanı Modern Hospital. Verilişimizin digər sponsoru Bella Yuyucu Vasitələrdir. Bella yuyucu vasitələri əsl Azərbaycan keyfiyyəti olmaqla yanaşı, sizin sağlamlığınıza, gigiyenanıza 100% zəmanət verir. Əllərinizi Bella maya sabunları ilə yuyun. Dərinizə xoş ətir və mükəmməl təmizlik bəxş edin. Bella, təravəti hiss edin. Hörmətli tamaşaçılar, verilişimizin digər sponsoru Biosens saç tökülməyə əleyhinə olan şampunlardır. Məhz verilişimizin bugünkü bölümünün, bugünkü hissəsinin efirə çıxmağının da səbəbkarı məhz oldu. Və mövzumuz saç tökülmədir. Saç tökülmə elə bir problemdir ki, cinsindən və yaxud yaşından asılı olmayaraq, hər bir insan bu problemdən əziyyət çəkə bilər. Təbii ki, bu mövzunun daha ətraflı izahı ilə sizə çatdırmaq üçün studiyamıza bu sahədə çalışan müxtəlif sahə həkimlər dəvət etmişik və böyük məmnuniyyətlə studiyamızın bugünkü qonaqlarını sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonaqları Modern Hospitalın əməkdaşlarıdır. Xanım endokrinoloq Gülay Məmmədova və həkim dermatoloq, kosmetoloq Ramin Qocayevdir. Hər ikiniz studiyamıza xoş gəlmişsiniz. Bugün çox aktual bir mövzu ətrafında söhbət etmək üçün sizə əziyyət verib studiyamıza dəvət etmişik. Bu əziyyətimizi qırmadığınıza görə, bu təklifimizi qırmadığınıza görə sizə minnətdarlığımı bildirirəm. Həm studiyamızın əməkdaşları adından, çəkiliş qrupumuz adından, eləcə də Biosens saç əleyhinə şampunların kollektivi adından. Bugünkü mövzumuz bilirsiniz ki, çox aktualdır. Bəzi insanlar saç tökülməni irsi kimi qiymətləndirilir. Fikirləşir ki, valideynlərində keçərlik varsa, seyrəkliyi varsa bunda da olmalıdır. Bəziləri deyir ki, mən filan xəstəlikdən əziyyət çəkdim, bu xəstəlikdən sonra oldu. Bəziləri deyir, sinir stresi keçirdim, bundan sonra oldu. Saç tökülmənin səbəbləri nədir? Bunun hansı xəstəlikləri var? Hər hansı bir insan bu problemdən əziyyət çəkirsə, hansı problemdən yarana bilər, sizi dinləyərək bilsin və bu istiqamətdə addımlarını ata bilsin. İlkin olaraq, Ramin doktor, sizdən başlamaq istəyirəm. Sizin sahənizdə hansı xəstəliklərdən sonra, hansı problemlərdən sonra saç tökülmə, saçlarda zəiflik yaranır? Həqiqətən də aktual mövzudur. Çox sağ olun dəvətinizə görə. Bunun üçün mən Biosens şampunlarını istehsal edən şirkətə təşəkkürümü bildirirəm. Ümumiyyətlə, bir şeydən başlamaq istərdim ki, saç özü və dırnaqla bir yerdə dərinin başqa bir növüdür, yəni dəridir. Dəri artımı sayılır. Bu, elmdə də, trixologiyada da dəri artımı olduğu üçün bu orqanizmin deməli bir hissəsidir. Və orqanizmin hissəsi olduğu üçün müxtəlif cür, deməli, formada, müxtəlif cür, inkişaf tempində bunun deməli tökülmələri var. Ümumiyyətlə, deyərdim ki, saç tökülməsinin formalarına gəldikdə çox geniş yayılmış bir forması var, androgenetik forması. Yəni, təpə və alın nahiyəsindən əsasən də deməli, kişi cinsinə aid olan nümayəndələrdə saçın tökülməsi, yağlığın artması və s. Bunun haqqında geniş şəkildə bizim hörmətli endokrinoloq xanımımız məlumat verir. Bundan başqa ocaqlı forması var. Yəni, dairəvi formasında insanlarımız tez-tez rastlaşır. Başın tükülü hissəsində üz də ola bilər, kişilərdə tez-tez rast gəlinir. Dairəvi formada, müxtəlif formada, tam
tamamilə saç tökülməsini, saçın tamamilə tökülməsi, hətta belə desək, tük folikullarının çox cüzi görsənməsi, hətta qaşın tökülməsi, kipriyin tökülməsi rast gəlmək olur. Bu ocaqlı formasıdır. Bir də saçın müxtəlif xəstəliklər nəticəsində tökülməsi mümkündür. Məsələn, dəri xəstəlikləri. Bunlardan biri də trixofitiya, yəni göbələk xəstəlikləridir. Dəmrov deyirlər el arasında, başın tükülü hissəsində ola bilər, uşaqlarda daha çox olur, natəmiz ev heyvanlarından kontakta girdikdə daha çox yaranır və bunun nəticəsində də deməli saç tökülməsi yarana bilər. Saç tökülməsi ola bilər daimi və müvəqqəti. Daimi saç tökülməsi bəzən geri qayıtmaz olur və bunlardan biri də həmin o dediyim hormona bağlı olan saç tökülmələridir. Yaşla əlaqədar və yaxud hormonal səbəblərdən olur. İkinci səbəb isə müvəqqəti. Ocaqlı alopesiya dediyimiz ocaqlı saç tökülməsi müvəqqəti saç tökülməsidir. Bundan başqa qadınlarımızın ən çox rast gəldiyi və ən çox bizə müraciət etdiyi saç tökülməsinin müxtəlif formaları var. Onlarda total tökülmə olur. Yəni, saçın bütün hər bir yerindən tökülmə hiss edirlər. Belə problemlər çox vaxtı klassifikasiya bölsək, anemiya nəticəsində, yəni qan azlığı nəticəsində, ikinci deməli, dəmir çatışmazlığı nəticəsində anemiya aid deyil, məsələn, ikinci müxtəlif xəstəliklər nəticəsində bədəndə olan kalsi, müxtəlif mikroelementlərin miqdarının azalması nəticədə orqanizmə lazım olan həmin o maddələr ehtiyat olan saçdan alması və nəticədə saçın tökülməsi. Bu da müvəqqəti saç tökülməsinə daxildir. Belə bölsək, yəni ümumiyyətlə saçın özünün inkişaf tempinə baxsaq, həqiqətən saçın özünün bir var yatmış saçlar, bunlara anagen saçlar deyilir. Bir var katagen saçlar, bir telagen saçlar. Katagen saçlar hal-hazırda, anagen saçlar başımızda olan tükülərdir. Yəni bu var bu dəqiqə. Katagen yatmışdı, telagen isə çıxmaqda olandı. Və biz klinikamızda bunun üçün gözəl bir cihazımız var, dermatoskop cihazı. Bu cihaz vasitəsilə biz tükün folikulan soğanağına baxaraq tükün inkişaf tempini və tökülmə səbəbini bilə bilərik. Hər bir kəs də bunu evdə elə bilər. Məsələn, saç tökülməsi olan kəs saçın töküldüyü kök nahiyəsinə baxsa, əgər orada birdən qırılma varsa da, tükün folikulu görsənmirsə də, burada bir neçə səbəblərə bölmək olar. Yəni, bilmək olar ki, nədən tökülür. Və əgər tük folikulu görsənirsə də, yenə də burada artıq diagnozu qoymaq mümkündür ki, saç tökülməsinin səbəbləri nədir. Ən böyük başlıca səbəblər dediyim kimi, uzun müddət anemiya şəraitində, yəni qan azlığı şəraitində qalan insanlardır. Bundan başqa onkoloji xəstələrdə də saç tökülməsinə tez-tez rast gəlinir. Burada da dediyim kimi ümumi orqanizmin ehtiyatının azalması. Xüsusilə ximioterapiya alan ximioterapiyadan sonra xəstələrdə yəqin onu insanlarımız da bilir. Bunlar geri qayıdan növləridir. Yəni həqiqətən də ömürlük olaraq artıq alimlər belə bir nəticəyə gəlmişlər ki, tük folikulları tamamilə atrofiyalaşmır. Müvəqqəti olaraq onlar işini dayandırırlar, sadəcə olaraq dayandırırlar. Mən bir şey qeyd eləmək istərdim ki, narahat olmağa dəyməz. Yəni, söhbət gedirsə də, əgər qadınlarda olan saç tökülməsi, bu bərpa olunan bir şeydir. Sadəcə o, düzgün yanaşmaq lazımdır, düzgün müayinə aparmaq lazımdır, etioloji səbəbi tapmaq lazımdır. Ondan sonra artıq səbəb götürüləcəksə də, saç özü bir müddət deməli qaydasına düşəcək. Ümumiyyətlə saçın inkişaf tempindən də demək istərdim. İl ərzində hər bir başda olan deməli saç 15 sm-ə qədər uzanır. 15 sm uzanır. Bu qadınlarda, ümumiyyətlə qızlarda daha aktiv şəkildə gedir və bilirsiniz ki, bu saç inkişafı bir-birini tüklərin inkişafı əvəz edir. Yəni yatmış tüklər qalxır, inkişafda dayanmış tüklər tökülür və gün ərzində 150-200 saçın tökülməsi normal bir hal sayılır. Və sadəcə olaraq bunu ev şəraitində də hər bir kəs yoxlaya bilər. Saç 2-3 gün yuyulmamaqla sayıla bilər ki, neçə saç deməli düşübdür və saçın tökülməsini, o saç tökülməsi olub-olmamağını bilmək olar. Yəni gündə 150-yə yaxın. 150 yaxın tükün tökülməsi bu normal sayılır. Normal sayılır. Yəni bunu əgər hər hansı bir tamaşaçımız
özündə müşahidə edirsə bundan qorxmağa dəyməz. Qorxmağa dəyməz. İstər kişi oldu, istər qadın oldu. Yəni bu dərinin necə ki yenilənmə funksiyası bəli. Var. Bu da o siz ki dediniz dərinin bir növüdür. Bəli, bu da özünü yenilir. Yəni özünü yenilir, bəli. 15-i 150-si tökülür, 150-si inkişafdadır, 150-si də növbəsi. Saç tökülməsi nə vaxt yaranır? Artıq 150-si çıxmayanda yaranır. 150-si tökülməlidir. 150-si çıxmayanda artıq yerinə insan, çıxmayan. Bəli, insan hiss edir ki, bu daha çox androgenetikdə rast gəlinir. Aha. Yerinə tük gəlməyəndə artıq hiss olunur ki, bəli, artıq deməli saç tökülməsi var. Bundan başqa bilirsiniz, ümumiyyətlə dərinin yağlanması prosesi birbaşa piy vəzlərinə bağlı olan prosesdir. Hansı ki, tükün soğanağında bu var. Hər bir tükün dibində piy vəzi var. Bu dərimizi yağlamaq üçündür. Və bu hər bir insana lazımdır. Əks təqdirdə dərimiz çartlayar. Deməli ekoloji faktorlara çox həssas olur. Ramin doktor, bax elə yeri gəlmişkən bu saç yağlılığından danışdıq da, bəzi insanlar saçlarının aşırı yağlanmağından əziyyət çəkirlər. Bəli. Yəni deyirlər biz istənilən şampundan yuyuruq, amma yenə saçımız yağlı olur. Bu saçı yağlı olan insanlar saç nə vaxtsa saç tökülmədən əziyyət çəkə bilərlərmi, yoxsa bu onları qorxutmasın? Ümumiyyətlə belə halda iki faktor var burada. Saç tökülməsinə meyilli olan yağlanma və saç tökülməsinə meyilli olmayan yağlanma. Yəni üzdə də bilirsiniz ki, yağlanma var. Yəni o demək deyil ki, üzdə tük tökülməlidir. Xeyr. Sadəcə olaraq müəyyən bir nöqtələr var, müəyyən bir sahə var, məsələn, təpə və alın nahiyəsi. Bu nahiyələr həmin o yağlanmağa həssasdır. Testosterona həssasdır. Gülay xanım bu haqda məlumat verər. Yəni o reseptorlar ki var, onlar həssasdır. Məsələn, saç əkilməsində son fuye deyirlər. Yəni tük əkilməsində bundan istifadə olunur. Yəni bu nüansdan istifadə olunur. Məsələn, ənsə nahiyəsində testosterona həssas olmayan tük follikulları olduğu üçün onları keçirdilər alın. Ön tərəfə, yəni alın və təpə nahiyəsinə ki, onlar onsuz da tökülməyəcəklər. Çünki onların sinir reseptorlarında o deməli hissiyat yoxdur. Gülay xanım, bizim tamaşaçılarımıza hansı endokrin xəstəliklərdə saç tökülmə müşahidə edilir? Bunun səbəbi nədir? Yarama mexanizmi nədir? Nəyə görə bu xəstəlik var? Xahiş edirəm, bax bu qaranlıq məqamlara bir aydınlıq gətir. Ümumiyyətlə, bədəndə bütün endokrin vəzlərin, İstənilən endokrin vəzlərinin patologiyası saç tökülməsinə səbəb ola bilər. İstəyir onun funksiyasının azalmağı olsun, istəyir onun artmağı olsun. Yəni, başlayaq birinci, bütün bədəndə endokrin sistemi hər şeyi idarə edən hipofiz vəzindən, beyində yerləşən. Yəni, onu ayrı-ayrı açıqlamayacağım, çünki çox nadir gəlinən xəstəliklərdə, amma istənilən halda onun istəyir şişləri olsun, istəyir xoş xəstəli şişləri olsun, adi böyüməsi olsun və yaxud da funksiyasının azalması olsun, mütləq bu özünü göstərəcək saç tökülməsi ilə. Və endokrin xəstəliklərdə çox önəmlidir, saçın tökülməyindən başqa saç çox vaxt kövrək olur. Yəni, qırılmağı müşahidə olunur saçın. Sonra ikinci ən böyük Azərbaycanda yayılmış qalxanvari vəzin xəstəlikləri. Lakin burada mütləq funksional pozğunluqlara baxılmalıdır. Yəni, struktur dəyişikliyə yox. İstəyir funksiyanın azalmağı olsun, artmağı olsun, mütləq verəcək saç tökülməsi. Məsələn, funksiyasının azalmağında ən önəmli bir faktor, qeyd elədiyim kimi, saçın qırılmağı, kövrək olmağıdır. Lokal tökülmədə, məsələn, hipotireoz üçün, yəni qalxanvari vəzin funksiyasının azalmağı üçün çox xarakterikdir qaşın tökülməsi. Qaşın məhz lateral hissədən, yəni kənar hissədən tökülməsi hipotireoz üçün xarakteridir. Həmçinin qalxanvari vəzin funksiyası artanda, el arasında deyilən zəhərli zoblarda da saçın tökülməyi, kövrək olmağı xarakterikdir. Və deməli, ikinci bir tərəfdən ən önəmli qadınlarda toxunmaq istəyirəm, bədəndə kişi cinsi qarmonlarının artması nəticəsində olan saç tökülmə. Ümumiyyətlə, bildiyimiz kimi kişi cinsi qarmonları həm böyrək üstü vəzdə ifraz olunur, həm yumurtalıqlarda ifraz olunur. Ona görə hər ikisinin artmağı, hər ikisinin funksiyasının pozulmağı saçın tökülməyinə gəlib səbəb olacaq. Bu kişi tipli saç tökülməyində digərlərindən fərqləndirən bir cəhət burada dəri mütləq yağlı olur. Yəni bu kişi cinsi qarmonların qadın bədəndə artması nəticəsində dəri yağlı olur və o fonda başlayır saç tökülməyi. Böyrək üstü vəzin xəstəlikləri, funksiyasının artmağı və ya azalması olsun, mütləq özünü saç tökülməsi ilə göstərəcəkdir. Əgər funksiyası artırsa, dəridə və həmçinin saç dərisində yağlılıq başlayacaq, saçın tökülməsi müşahidə olunacaq və həmçinin yumurtalıqların problemi nəticəsində çox məşhur olan polikistoz sindromu var ki, bu poliendokrin bir sindromdur.
Burada kişi cinsi hormonları artır, çünki yumurtalığın qabığı qalınlaşır, daha çox kişi cinsi hormonu ifraz olunur və saç dökülməyə müşahidə olunur. Və çox maraqlı xəstələr belə bir sual verir ki, doktor, nəyə görə bədənin digər hissələrində, tutaq üz hissədir, buxaq nahiyəsidir, bu kimbord nahiyəsidir, qarın ax xətt boyundur, bu içəri tərəfidir, tüklərin sayı artır, amma saçımda tüklərin miqdarı azalır. Yəni, bunlarda əsas prinsip nədir? Kişi cinsi qarmonları artanda tük kökü, folikulaları qıdalandıran damarlarda kəskin spazm yaranır. Spazm fonunda tük kökünün qıdalanması pozulur və bu özünü saç tökülmə kimi göstərəcək. Amma digər zonalara müxtəlif cür təsir edir. Gülay xanım, çox üzr istəyirəm. Sırada reklam fasiləmiz var. Reklamlarını izləyək, sonra söhbətimizi davam etdirərik. Reklamlarımız bitdi. İstərdim söhbətimizə bir davam edək. Bir də çox önəmli, çox aktual bir piylənmə xəstəliyində saç dökülmədir. Əslində, piylənmə xəstəliyinin özündə də birbaşa olmasa, dolayısıyla yolla kişi cinsi qarmonları artır. Bunun səbəbi nədir? Artıq çəki fonunda mədəaltı vəzi başlayır normadan çox insulin ifraz eləməyə. Artıq ifraz olunan insulin yumurtalıqların qabığını çox vaxt başlayır qalınlaşdırmağa və daha çox şeydən, daha böyük qalın qabıqdan daha çox kişi cinsi qarmonu ifraz olunacaq və ikincili olaraq kişi cinsi qarmonları artmağa başlar və bu cür qüsurlu dövran yaranır. Kişi cinsi qarmonun artması nəticəsində həm dəri yağlığı, həm saç tökülməyi, həm tüklənmə, həm cüvzələrin əmələ gəlməyi müşahidə olunur. Yəni, əslində kişi cinsi qarmonun artmağının endokrin xəstəliklərin çoxunda səbəb əslində kişi cinsi qarmonun artmasıdır. Sadəcə olaraq bu yumurtalıqların və ya böyrək üstü vəzin problemi olanda birbaşa təsir edir. Digər endokrin patologiyalarda dolayısı yoluna, yəni piylənmə xəstəliyi olsun, ikinci tip şəkərli diabet xəstəliyi olsun, polikistoz xəstəliyi olsun və yaxud da ki, hipofizin bir növ işi var və yaxud da ki, onun böyüməsi nəticəsində müşahidə olunan prolaktinom olsun. Burada da istənilən halda dolayısı yolla kişi cinsi qarmonların miqdarı artır və özünü bu cür göstərir. Birinci tip diabetlərdə də saç dökülməsi olur. Bu, çox vaxt bunun əsas səbəbi damarların zədələnməsidir. Yenə saçı qıdalandıran, saç kökünü qıdalandıran kiçik damarların zədələnməsidir. Qan dövranının pozulmasıdır. Bunun nəticəsində saç dökülməyə müşahidə olunur. Ramin doktor, siz də öz sahənizdə Gülay xanımda endokrin pozğunluqlarda bir sıra xəstəliklərin adını çəkdi. Çoxlarını düşündürən bir sual var. Görəsən, mən bu xəstəliyə hansı yaşda tutulacam? Və yaxud hansı yaşda məndə saç dökülmə olsa bu problemlə əziyyət çəkir. İstərdim buna bir bölgü verək yaşlarla və bizi izləyən tamaşaçılarımız bilsin. Uşaq anadan olduqda o tüklə doğulur. Yəni, velus deyilən tüklər var. Bu tüklər çayında tökülür. Yəni, hamı rastlaşır bundan. Sadəcə olaraq ondan sonra isə intermedial tüklər gəlir. Intermedial tüklər siz dediyiniz ikincili cinsi alamətlərə qədər olan uşaq tükləridir. Bu tüklərin fikir vermişsə də quruluşu, inkişaf tempi, ümumiyyətlə hər bir fiziki, kimyəvi xüsusiyyəti biraz fərqli olur. Bu tüklər nə vaxtsa tökülməlidir. Yəni bu genetik proqram belədir. Artıq ikincili cinsi alamətlər əmələ gəldikdə isə ona bir çatmamış buna. Yəni bu tüklərin yetişkənlik dövrünə qədər tökülməyindən heç kim narahat olmaz. Bu ola bilər məsələn lokal tökülmə. Tutalım, bəzi insanların qaşlarının bir hissəsi tökülür. Bəli. Kiprikləri tökülür. Düzdürmü? Bəli. Saçlarının bir hissəsi tökülür. Bu halda nə deməkdir? Artıq o halda xəstəlik ola bilər. Yəni problem ola bilər. Ocaqlı alopesiya başlaya bilər. O siqnal ola bilər. Bayaq Gülay xanımın dediyi endokrinoloji problemləri başlaya bilər. Bundan başqa dediyim o göbələk xəstəlikləri başlaya bilər. Sinir problemləri başlaya bilər. Yəni sinirlə bağlı olan trofikasının pozulması nəticəsində başlayan saç dökülmələri yarana bilər. Telogen, anagen saç dökülmələri ola bilər. Belə hallar artıq həkimə müraciət etməyə bizi vadar eləməlidir. Çox sağ olun. Gülay xanım, sizin fikrinizdən bu barədə? Keçid yaşına qədər əsasən duracaq qalxanvari vəzin pozğunluqları. Hətta uşaqda belə qalxanvari vəzin xəstəlikləri var. Hətta dağlıq, dağətəyi rayonlarda əgər uşaq istər ana bətnində olanda, istər sonrakı həyatında kifayət qədər yod qəbul etməyibsə, bu onlarda hətta əqli inkişafın da geri qalmağına və bütün bədən səthlərinin bir şişkinliyinə, bayaq qeyd etdiyimiz kimi mexaniki, yəni damarların sıxılmağı, maye, hüceyrə, yəni toxumalara mayenin dolmağı nəticəsində
damarların sıxılmağı və saç köklərinə qanın kifayət qədər getməməyi, qidalanmanın pozulma və bununla əlaqədar olan saç tökülmə. Həqiqətən, məsələn, keçid yaşına qədər olan uşaqlar var, baxırsan ki, saçları seyrəkdir. Yəni, bu hal əgər olarsa, bu xəstə xüsusilə Dağlıq Dağətəyi rayonlarında yaşayırsa, düşünməlidir ki, bunda bir endokrin patologiya var və endokrinologa müraciət etməlidir. Keçək həyatımızın ən qaynar sayılan, yəni bir sıra yatan, süsmüş, genetik faktor olan xəstəliklərin qalxan keçid devrinə. İstər qadınlarda, istər kişilərdə. Yetişkənlik devrinə. Bu yaş devrində daha doğrusu saç tökülmə olarsa nədən düşünək? Belə müraciətlər həddən artıq çoxdur. Məsələ ondadır ki, ikincili cinsal əlamətlər əmələ gəldikdə aydın məsələ tüklərin də inkişafı və tempi dəyişir. Belə halda pi vəzlərinin işi həmin o, hormona həssas olan zonalarda getdikcə artmağa başlayır. Yəni söhbət kürək nahiyəsində, sinə nahiyəsində, üz nahiyəsində, alın nahiyəsində və hətta bazunun bayır səthində sanaqların çıxması ilə çox həddən artıq bizə müraciətlər olur. Akne vulgaris deyilən xəstəliklərin. Çox təəssüf bu xəstəlik müxtəlif yerlərdə müxtəlif xəstəliklər haqqında müalicə alır və sonradan ömürlük özlərinə daimi çapıqlaşma əməli, atrofik çapıqlaşma deməli qazanırlar. Bu problem ümumiyyətlə saçda da özünü göstərdir. Həmin dediyim o intermedial tüklər, yəni aralıq tükləri alın nahiyəsində fikir vermişsizsə də getdikcə o qut tükləri deyil, qut tükləri tökülməyə başlayır. Alın daha sərhədi daha kəskin olur. Yəni eyni zamanda qaşlarda da inkişafında deməli rəngində dəyişikliklər başlaya bilər. Bir şey vermişsə də məsələn uşaq yaşlarında uşağın rəngi bir rəng ola bilər. Yeniyetmədən sonra yeniyetmə dövründə isə rəngi dəyişə bilər. Burada da əsas melanin pigmentinin, yəni dəriyə, saça deməli pigmentasiya rəngini verən pigmentin özünün inkişaf xüsusiyyəti özünü deməli biruzə verir. Və belə halda çox vaxt zaman bəzən həmin akne vulgaris xəstəliyi nəticəsində yarana bilər çapıqlaşan saç tökülməsi. Bu ən qorxulusudur. Yəni folikulit nəticəsində yaranan saç tökülməsi. Bu ənsa nahiyəsində daha çox özünü biruzə verir. Ənsa nahiyəsində çıxan sızanaqlar həddən artıq dərin olduqları üçün o ətraf toxumalara çapıqlaşma yaradır. Nəticədə həmin nöqtələr daimi olaraq çapıqlaşma nəticəsində tüklərdən məhrum olurlar. Bu ən qorxulu fazasıdır. Bundan bu dövr isə androgenetik saç tökülməsində başlanğıc bir dövrdür. Aydın məsələdir. Ümumiyyətlə uşaq yaşlarında ən çox başın tükül hissəsində trixofitiya, yəni göbələk xəstəliyindən dairəvi şəkilli dəmirov nəticəsində yaranan saç tökülməsinə rastlaşırıq. Amma yeniyetmə dövründə ən çox genetik olaraq, irsi olaraq androgenetik saç tökülməsinə rast gəlmək olur. Gülay xanım, siz nə deyə bilərsiniz? Bax, keçid dövründə istər kişilərdə, istər qadınlarda saç tökülməsi hansı endokrin xəstəliklərdən olur və əgər bu dövrdə olarsa, xəstələr nədən narahat olmalıdırlar? Yəni, bu dövrdə cinsi qarmonal balans formalaşdığına görə əsasən o cinsi qarmonların pozulması nəticəsində müşahidə olunur. Yəni qızlarda cinsi qarmonların, kişi cinsi qarmonlarının aşırı miqdarda ifraz olunması və yaxud da ki, balansın pozulması. Yəni qadın cinsi qarmonlarının kişi cinsi qarmonlarına baxanda nisbətdə az ifraz olunması, bunlar öz təsirini göstərirlər. Və yanaşı istənilən bir xəstəlikdə özünü məsələn artıq uşaq tutaq birinci tip diabet isə uşaqlıq dövründə təzə başlayıbsa, əgər bir o qədər özünü damar problemi ilə göstərməyəcək. Amma artıq cinsi yetişkənlik dövründə özünü mikroangiopatiyalar, damar problemləri şəklində göstərdiyinə görə uşaqlıqdan başlayan birinci tip diabetlərdə artıq cinsi yetişkənlik dövründə bu saç kökünü qidalandıran damarlarda qan dövranının pozulması müşahidə olunacaq özünə. Əslində, keçid dövrü elə bir dövrdür ki, altda yatan bütün xəstəliklərin, o qarmonal balans formalaşır deyənə, altda yatan xəstəliklərin başdır inkişafına təkan verən bir dövrdür. Yəni, ola bilər bu vaxta qədər də hər hansı bir endokrin patologiya olsun, amma özünü bir o qədər biruzə verməsi. Və məhz bu cinsi inkişaf dövründə özünü daha çox biruzə verir. Və çox maraqlıdır ki, cinsi yetişkənlik dövründə olan qız uşaqları çox vaxt heç nə onları bir o qədər narahat eləmir. Yəni, konkret başqa bir endokrin patologiyaların verdiyi yanaşı gedən şikayətlər. Ən çoxunu narahat eləyən saç tökülmələri olur, aşırı tüklənmə olur bəzi
başqa nahiyələrdə, həmçinin civzələrin əmələ gəlməsi. Müraciət edirlər və əslində altda yatan çox böyük bir endokrin patologiya aşkar etmiş oluruq. Üçüncü yaş devrini bölək 50 yaşdan yuxarı. 50 yaşa qədər. Bəli. Yəni keçid devrindən tutalım 50 yaşa qədər. Bəli. Bu həm kişilərdə, eləcə də orta hesabından götürək də, qadınlarda klimaks devrin, yəni endokrin funksiyalarının ölmə fazasına qədər olan devir. Bax, Ramin doktor, bu halda hansı xəstəliklərdən, hansı hallardan saç sökülmə ola bilər? Bu proses eyni ilə yeniyetmə dövründə davam edə bilər. Yəni, həmin xəstəliklərdə burada da tökülə bilər. Bəli, bəli, eyni ilə davam edə bilər. Bilirsiniz, insanın həyatında ola biləcək hər hansı bir xəstəlik kombinə olunmuş şəkildə saç dökülməsinə gətirib çıxarda bilər. Yəni, onun həm qan azlığı ola bilər, həm də ki, endokrin olaraq problemləri ola bilər. Mən özdə yəqin ki, Gülay xanım təsdiq eləyər, bu yaş devri elə bir yaş devridir ki, məsələn, əvvəllər 40-50 arası götürülürdü, indi artıq bu cavanlaşıb 30-dan 50 yaş. Bu reproduktiv sistemdə, endokrin sistemində xüsusilə endokrin xəstəliklərinin bu biruzə partlayış devridir. Bəli. Yəni bir sıra endokrin pozğunluqlar, bir sıra xəstəliklər məhz burada bu yaş devrlərində əmələ gəlir. 20 yaşına qədər onkoloji xəstəliklər və indi 60-dan yuxarı da danışacağıq. Və təbii ki, bu yəni 50 yaşına qədər əgər insanda hər hansı bir əməliyyat keçiribsə, hər hansı bir onkoloji xəstəliklərdən əziyyət çəkibsə və buna uyğun istər şüa terapiyası, istər kimyoterapiya alıbsa, bu halda saç tökülmə müşahidə edə bilər. Gülay xanım, sizin nə əlavələriniz var? Yəni bu yaş dövründə əsasən olur 30 yaşdan yuxarı, 35 yaşdan yuxarı qadınlarda və kişilərdə piylənmə başlayır. Xüsusilə də bizim genetikamıza uyğun olaraq bu saç tökülməsi verir. Və çox bir şey vurğulamaq istəyirəm. Qadınlarda doğuşdan sonra bəzi endokrin problemlər meydana çıxır. Yalnız saçın yox, qaşın, kipriyin, bütün bədəndə olan istənilən yerdə tüklərin tökülməsi. Doğuş zamanı əgər qadın həddindən artıq çox qan itiribsə, bəzi qadınlarda bütün bədəni idarə edən hipofizin fəaliyyətdən düşməsi müşahidə olunur. Yəni onun tam nekrozu və bunun fonunda heç bir bədəndə olan heç bir endokrin vəz işləmir. Və bunun nəticəsində nəinki saç tökülməsi, qaş tökülməsi, kiprik tökülməsi, bədənin özünün bütün xırda tüklərinin belə tökülməsi müşahidə olunur. Yəni bu qadınlarda ilk əlamət özünü bu tükün tökülməsindən başqa göstərir. Qadınların demək olar ki, heç biri süd verə bilmir. Və ona görə əgər doğuş zamanı çox qan itirmiş qadınlarda süd verə bilmirlərsə, aybaşı sikli pozulubsa və bu cür bədəndə ümumi total tük tökülməsi müşahidə olunursa, mütləq o şıxan deyilən bir sindromdur. Biz onu istisna etməliyik. Və piylənmə dediyimiz və ikinci tip şəkərli diabet. Çünki epidemiya sayılan ikinci tip şəkərli diabet 35 yaşından sonra özünü biruzə verməyə başladığına görə bu dövrdə yəni ən çox bunlar rastlaşır. Mən eləcə də bax əlavə eləmək istəyərdim. Bu yaş devrində məsələn su duz mübadiləsi pozulmuş insanlar. Bəli. Tutalım hər bir normal insan, bax istərdim bunu tamaşaçılarımız da bilsinlər. Hər kiloqram çəkiyə 30-40 ml təqribən maya qəbul etməlidir ən az gün ərzində. Məsələn 70 kiloqramlıq bir çəkilik ağırlıq dərəcəsində malik olan bir şəxs gün ərzində 2 litr yarım, 3 litr maya qəbul etməlidir. Orqanizmində olan su mübadiləsi, su duz mübadiləsinin məhz tənzimi bundan ibarətdir. Qanın duruluğu, qanın hüceyrələrə, periferiyalara hərəkəti. Bax fikir verin gündə məsələn mayeni çox az qəbul edən adamlar, adam var deyir heç mən gündə bir stəkan ya iki stəkan ya maya ya su ya çay içmirəm. Fikir dərləri quru olur. Quru olduqca demək ki saç köklərini, saçlarının dərisi də qurudu. Bəli. Yəni oranın qidalanmağı da pozulub. Bəli. Və eləcə də Gülay xanım qeyd etdiyi kimi, məsələn, şəkərli diabetli xəstələr. Şəkər əgər normaya yaxın saxlanılmazsa, bu periferik damarlarda spazm, sonra da atrofiya, saç tökülmə, yəni bütün bu, yəni trofikanın, qidalanmağının pozulmağı, təbii ki, qidalanma pozulduqda orada olan saçların da qidalanmağı pozulur və məhz gətirib bu saç tökülməyinə gətirib çıxara bilər. Və eləcə də böyük bir faktor, stres faktoru. Bu yaş devri elə bir devirdir ki, istər qadın olsun, istər kişi olsun. Məsələn, kişi fikrindədir ki, ailəni saxlamalıdır, övladları var və s. İşi düz gətirə bilər, gətirməyə bilər, işin ağırlığı ola bilər. Qadın, bu doğuşlar var o yaş devrində, hamiləliklər var sayılarla, problemlər var, çətin doğuşlar var, keçirilmiş olan bəli, cinsi xəstəliklər var,
ailə məişət problemləri var, ailə konfliktləri var və bunlar hamısı sinir sistemində öz izini qoymamış geçmir. Təbii ki, bütün xəstəliklərdə olduğu kimi saçların tökülməyin də böyük faktorları sinir sistemində. Baxırsan ki, insanın heç bir genetik faktoru yoxdur. Məsələn, ailəsində atası, babası tüklüdürlər, yəni keçərlik yoxdur. Baxırsan, yoxluyursan, heç bir endokrin xəstəlikləri yoxdur. Heç bir digər orqan və sistemlərdə xəstəlik yoxdur, amma araşdırırsan ki, çox əsəbi, gərgin işi var. Rejimsiz həyat tərzi var. Bunlarda da saç tökülmə müşahidə edilir. Bu da bunun bir növü. Bir də bir şey əlavə eləmək istərdim. Həmin yaş dövründə, yəni çox geniş yayılmış, son vaxtlar daha da cavanlaşmış, istər infeksion, istərsə də hormonal olaraq dəyişikliklərə uğramış prostatit deyilən bir problem. Yəni prostat xəstəsinin vəzinin istər hiperplaziyası ilə, istər fibroz toxumasının əmələ gəlməsi ilə bağlı olan bir problem həqiqətən də saç tökülməsinə, xüsusən də androgenetik tökülmədə Gülay xanım daha yaxşı 5 alfa reduktaza fermentinin sintezində bir başa rol oynayır, birisi prostat vəzi. Nəticədə o genetik olaraq, deməli androgenetik olaraq saç tökülməsinin daha aktual şəkildə üzə çıxması. Biz trixologiyada bu artıq aksiomaya çevrilir. Yəni birbaşa saçın tökülməsindən əziyyət çəkən hər bir kişinin müayinələrdən biri ultrasəs müayinəsi ilə prostat vəzinin quruluşunu öyrənməkdir. Bu vacib şərtlərdən birinə çevrilmişdi. Ondan sonra artıq səbəb olaraq, etiyoloji olaraq müalicə apardıqda həqiqətən də saç tökülməsinin dayanması müşahidə olunmuşdu. Hörmətli həmkarlar, sizdən çox üzr istəyirik. Söhbətimizə kiçik ara verək, çünki verilişimizin sponsorlarını təqdim etməliyik. Hörmətli tamaşaçılar, verilişimizin bu anında bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına Modern Hospital'ın baş sponsoru ilə baxırsınız. Əgər çoxları kimi sizin həyatınızda işiniz vacibdirsə və sizin sağlamlığınız keşiyində durmağa vaxtınız yoxdursa, Modern Hospital bunu düşünərək sizin üçün bu problemlərin həlli yolunu tapdı. Siz işdən gələndən sonra və yaxud sutkanın istənilən anı işə gedərkən Modern Hospitalda istənilən növ laborator analizləri verə bilərsiniz və bir bazar günü istirahət gününüz varsa, heç bir tərəddüd etməyin ki, bugün heç bir xəstəxana işləmir, getsəm də yoxlana bilmərəm. Bazar günü Modern Hospitalda istənilən növ instrumental və laborator müayinələrdən keçə bilərsiniz. Ümumi cərrahiyyə, endokrin cərrahiyyə, gastroendoskopiya, artroskopik cərrahiyyə, uroloji əməliyyatlar, qulaq, burun, boğaz cərrahiyyəsi, flebologiya, neurocərrahiyyə, plastik, estetik və rekonstruktiv cərrahiyyə, reanimasiya və anesteziologiya xidməti. Təbabətin modern ünvanı Modern Hospital. Hörmətli tamaşaçılar, verilişimizin digər sponsoru Bello yuyucu vasitələrdir. Hörmətli xanımlarımız, əgər siz şəxsi gigiyenanızın 100% təmizliyinə əmin olmaq istəyirsinizsə, heç bir xarici məhsula qaçmağa ehtiyac yoxdur. Əsl yerli məhsul olan Bello yuyucu vasitələrindən istifadə edə bilərsiniz. Çünki Bello yuyucu vasitələri hər an sizin yanınızdadır, Azərbaycandadır. İstənilən problemlə, istənilən an ona müraciət edə bilərsiniz. Əllərinizi Bello maya sabunları ilə yuyun. Dərinizə xoş ətir və mükəmməl təmizlik bəxş edin. Bello, təravəti hiss edin. Verilişimizin digər sponsoru isə saç tökülməyə qarşı olan Biasens şampunlarıdır. Bu problemdən əziyyət çəkən insanlar, heç bir tərəddüd etmədən gündəlik həyatınızda Biasens şampunlardan istifadə edə bilərsiniz. Çünki onun tərkibində əsl bitki mənşəli olan vitamin kompleksi sizin bədəninizdə olan bu çatmamazlığı aradan götür, saç dibinin köklərini bərkidir və saç tökülməsinin qarşısını alır. Eləcə də tökülmüş saçların yenidən sürətlə inkişafına səbəb olur. Bu, tam həkim nəzarətindən keçmiş bir şampunlardır. Siz bundan istifadə etməklə yalnız və yalnız sağlam saçlara sahib ola bilərsiniz. Bax, indi də keçək o son böldüyümüz dövrə, yəni klimaks, qadınlarda menopauza dövrünə. Bu, yəqin ki, Gülay xanım buna daha çox məlumat verə bilər. Gülay xanım, bu yaş dövründə, yəni 50-dən yuxarı götürək orta hesabla, bu yaş dövründə saç tökülməyin səbəbi nədir? Ən əsas burada səbəb durur kalsium mübadiləsinin pozulması. Çünki doktor da bayaq qeyd elədi ki, saçın tikinti materialı
kalsi olan kalsinin bədəndə azalması nəticəsində saç tükü lazımı qədər saç kalsini qəbul edə bilmir. Bunun azalması nəticəsindədir. Və yəni bu həm kişilərdə ola bilər, həm qadınlarda əslində. Çünki 60-65 yaşından yuxarı başlayır. Yəni ümumiyyətlə kalsi mübadiləsinə iştirak edən vitamin D-dir. 60-65 yaşından yuxarıda həm kişi olsun, həm qadın olsun, bunların dərilərinin vitamin D alma qabiliyyəti zəifləyir. Yəni bildiyimiz kimi vitamin D-ni biz əsasən günəş şüasından, dərimizlə qəbul edirik. Bunlarda dərinin xüsusiyyətinə görə 65 yaşından yuxarı vitamin D alma qabiliyyəti zəifləyir və vitamin D bədənimizdə azalırsa artıq kalsi mübadiləsi pozulacaqdır və bədən lazımı qədər kalsinə təmin olunmayacaqdır. Ona görə Dünya Səhiyyə Təşkilatının verdiyi belə bir tövsiyə var ki, 65 yaşından yuxarı hər bir qadın və hər bir kişi sutqalıq olaraq bəlli miqdarda həm kalsi, həm vitamin D-ni mütləq tabletka şəklində qəbul eləməlidir. Çox sağ olun. Ramin doktor, bax, eləcə də Gülay xanım, bu mövzunu açıqladıq. Haradasa olsa 70-80% tamaşaçılarımıza çatdıra bildik ki, saç tökülməyin səbəbləri hansı xəstəliklər üzündəndir. Lakin qaldı əsas nə? Bunun müalicəsi. Müalicəsi üçün təbii ki, ilk olaraq dermatolog, kosmetologa müraciət edir. Bəli. Siz də həkim olduğunuza görə, əgər bunlarda bu xəstədə, müraciət edən xəstədə bir endokrin və yaxud başqa bir sahə nəticəsində aidiyyəti üzrə pozulunluq görsəz, müvafiq istiqamətlərə yönləndirirsiniz. Endokrinologiyada yəqin ki, Gülay xanım təsdiq eləyər, elə bir sahədir ki, yəni burada 100% müalicə əldə etmək böyük əksər hallarda mümkündür. Və bu hal nəticəsində tökülmüş saçlar, əgər bu problemlər aradan qalxırsa, mütləq bərpa olur. Bax, bunun müalicəsi barəsində nə deyə bilərsiniz? Müalicəsi barəsində aydın məsələdir ki, birinci növbədə müraciət etdikdə ilkin diaqnoz vacib şərtdir. Bir balaca verilişimizin əvvəlində o haqda danışdım. Diaqnoz qoyulduqdan sonra müalicə artıq adiyyəti üzrə aparıla bilər. Aydın məsələdir ki, burada bəzən olur, tək dermatoloqluq işi olmur. Eyni zamanda nöropatoloqluq, eyni zamanda endokrinoloqluq, əksər hallarda bəzən gematoloqluq, yəni qanın tərkibinə görə deməli müayinələr və müalicələr aparmaq üçün kombinə şəkildə deməli müalicə aparmaq lazımdır. Ancaq bundan başqa bizim tamaşaçılarımızın bizə çox böyük bir sualı var. Mən hansı şampun istifadə edeyim? Mən hansı sabunla saçımı yuyum? Şampunlar, sabunlar var ki. Bəli. Bunların özlərinin də saç tökülməyə böyük təsiri var. Əlbəttə var. Bunların çoxu, məsələn, kimyəvi tərkiblidir. Bəzi insanlar, la bahalıdır deyə gedim, alım, sanki bu yaxşıdır. Bəzi insanlara onlar əksinə mənfi təsir edir. Bax, bu barədə nə deyə bilərsiniz? Əlbəttə, qeyri-legal və yaxud legal yolla Azərbaycana daxil olan hər hansı bir məhsulun özünün insanlara mütəəssir təsiri ola bilər. Yəqin ki, eşitmişsiniz, hər bir kəs filan şampunun mənə düşdüyünü və yaxud düşmədiyini deməli, özü haqqında məlumat verə bilər. Ancaq bir məsələ var ki, burada tibbi yolla seçilmiş, həkim tərəfindən seçilmiş şampun və yaxud hər hansı bir lasyon vasitə öz aktuallığını saxlayır. Çox diqqətli olmaq lazımdır. Yəni şampunların üzərinə yazılmış hər hansı bir reklam xarakterli deməli sözlərə inandırıcı görsənə bilər, ancaq inanmamaq lazımdır. Birinci növbədə saçın ümumiyyətlə tükün, ümumiyyətlə dərinin yağlı olub olmaması, normal, yağlı və yaxud quru dəri olduğu müəyyənləşdirilməlidir. Ondan artıq ona uyğun olaraq müalicə seçilməlidir. Bilirsiniz, məsələn, bu cür şampunlar bəzən artıq şükür Allaha, belə deyək, şükürlər olsun ki, tibbi yolla hazırlanmış şampunlar Azərbaycana daxil olmaqdadır və öz effektlik dərəcəsini göstərir ki, bunlardan biri də Biosensdir. Burada məsələ nə yerdədir? Məsələ, ümumiyyətlə, bu şampunlarda bir xüsusiyyət var. Bayaq, deməli, Gülay xanım dediyi kimi, o fermentativ olaraq sebium deyilən tükün dibində bir yağ yığılır. Bu cür şampunlar o yağları parçalamaq xüsusiyyətinə, yəni lizis eləmək xüsusiyyətinə malikdirlər. Burada seçilmiş ingredientlər elə seçilib ki, o həmin o yağlılıq olan nahiyəni, yağlılığını parçalasın. Yəni o yağlılıq artıq o tük və tükün soğanağının dibində mane olmasın. Və bu şampunların çox o zaman, məsələn, şampun istifadə etdikdə 5 dəqiqə saxlamaq lazımdır. Başda, başın tükülü hissəsində saxlamaq lazımdır. Ona görə ki, o təsirini göstərsin. Yəni, onu həmən yumaq göstərsin. Lazım deyil. Xeyl. 5 dəqiqə, 10 dəqiqə bəzən saxlamağa ehtiyac var ki, o şampunun tərkibində olan lariyl sulfat deyilən bir maddə var, o bütün şampunlarda var. O köpük yaradır. O köpük yatsın, o tükün dibinə şampun öz təsirini göstərsin.
Xüsusilə belə hallarda adın məsələdir ki, müxtəlif biotin, karotin tərkibli vitamin terapiyası aparılması vacib olur. Bəzən ocaqlı alopesiyalarda, ocaqlı saç dökülməsində qızıqlandırıcı terapiyadan insanlarımız bilir, götürürlər məsələn ocaqlı tükür olan yerlərə məsələn sarımsaq sürtürürlər. Bu da sonradan kontakt dermatitə, allergik dermatitə gətirib çıxarda bilər. Effekt almayanda artıq biraz da psixoloji vəziyyət gərginləşir və insanda stres faktoru daha da artır. Belə halda mütəxəssisə müraciət etmək lazımdır ki, adiyyəti üzrə müalicə aparsın. Antistres müalicəsi aparıla bilər. Yəni ki, o bilirsiniz ki, ocaqlı saç dökülmələr istərsə də androgenetik saç dökülmələr birbaşa stresə bağlı olan bir tezisi var, yəni nəzəriyyə var. Bundan başqa eyni zamanda periferik qan dövranını yaxşılaşdırmaq üçün dərmanlardan istifadə oluna bilər ki, bu dərmanlar saçın inkişafında birbaşa rol oynayır. Adi məsələ ki, diaqnoz qoyduqdan sonra sadaladığım o kriteriyalar üzrə müalicəmiz effektini göstərir. Təbii ki, düzgün qoyulmuş diaqnoz, tibdə belə bir deyim var, müalicənin 80%-idir. Əlbəttə. Bilirsiniz, saç dökülməsində istifadə olunan biosen şampunlarının xüsusi özəl xüsusiyyətləri var. Bunlardan biri odur ki, deməli bunun tərkibində qarğıdalı və çəkili yotu ekstraktları var. Bundan başqa müxtəlif B5, B6 vitamin kompleksləri var ki, birbaşa deməli saçın inkişafında böyük rol oynayır və sadaladığım o ferment lizisini, yəni sebiumu əritmək üçün istifadə olunan digər komponentlər həqiqətən də bir neçə müddət, yəni 2 ay, 3 ay istifadə etdikdən sonra öz effektiv dərəcəsini göstərir və tüklərin tökülməsinin qarşısını alır. Ancaq bunu ev şəraitində hər bir kəs istifadə edə bilər. Bu, həkimin təyinatından da ehtiyac çox olmur. Ancaq daha ciddi problemlər üzə çıxsa da, artıq modern hospitalda bu saç həkim mərkəzi təşkil olunmuşdur ki, artıq bu androgenetik total tökülmələrdə istifadə olunur. Hətta qaşın əkilməsi də mümkündür. Bilirsiniz, doktor, bu şampunu mən istərdim cəmaat məni düzgün anlasın, insanlarımız, tamaşaçılarımız başa düşsünlər ki, biz bunu reklam xarakterli deyil, sadəcə olaraq insanlara tanıtmaq fikrimiz var ki, bu şampunun özəl xüsusiyyətləri, biosen şampunun özəl xüsusiyyəti ondan ibarətdir ki, tam təbii formalaşıb tərkibi və eyni zamanda hər bir kəs evdə istifadə edə bilər. Adiyyəti üzrə yəni, adi marketlərdən istifadə oluna biləcək şampunları belə əvəz edə bilər. Hər bir kəs istifadə edə bilər. Çünki hər bir tip üçün bu şampunun xüsusiyyəti vardır. Yəni, sözüm ondadır ki, ümumiyyətlə, bu şampunu çəkinmədən istifadə etmək olar və eyni zamanda müalicə də almaq olar. Yəni, mən dediyim ki, ümumiyyətlə, yağlı saçlar, istərsə də problemi olan digər saçları bəzən yaxşı yumaq lazım olur. Yaxşı yumaq onun görə lazımdır ki, həmin dediyim o pi qatı, sebium qatı, fermentativ toplantı tükün soğanağının dibində tükün inkişafına mane olmasın. Həmin bu şampun, yəni biosens o şampunu deməli fermenti lisa uğradıb əritməklə tükün çıxmasına şərait yaradır. Çox sağ olun, həqiqətən çox maraqlı mövzudur və bu mövzu ətrafında saatlarla danışmaq mümkündür, amma əfsuslar olsun ki, verilişimiz sona çatmaq üzrədir. Hörmətli tamaşaçılar, hər hansı bir xəstəliyin qarşısını almaq həkimə xasdır. Yəni, xəstə müraciət edir həkimə, həkim onu müalicə edir. Lakin bunun qarşısını kütləvi almaq isə o sizdən asılıdır. Bu, həmin xəstəliyin profilaktikasıdır. Məhz bugünkü mövzumuz da bu səmtdə qurulub. Bugünkü verilişimizin sizin ekranlarınızda işıqlandırmağımızın səbəbkarı da Biosens saç şampunlarıdır. Amma yox, xəstəlik varsa da Modern Hospital'ın kollektivi məhz bu sahədə sizin keşiyinizdədir, sizin köməyinizdədir. Hər hansı bir problemlə, əgər saç tökülməkdən probleminiz varsa, müraciət edərək müvafiq sahələr üzrə mütəxəssisdə müalicə alaraq bu tökülmüş saçları bir daha yenidən bərpa edə bilərsiniz. Studiyamızın bugünkü qonaqları Modern Hospital'ın əməkdaşlarıdır. Endokrinoloq Gülay Məmmədova və həkim dermatoloq, kosmetoloq Ramin Qocayevdir. Çox sağ olun. Verilişin baş sponsoru Modern Hospital, sponsorlar Bella Yolcu vasitələri və Biosens şampunu. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun saç tökülmə mövzusuna aid bu buraxılışı da bu cür sona çatdı. Düşünürəm ki, bugün həm mən, eləcə də həmkarlarım sizə bu barədə maksimum informasiya verdilər və siz bu informasiyadan özünüzə müsbət nəticələr əldə edin. Mən sizə sağlam və kompleksiz
həyat tərzi sürməyi arzulayıram. Kompleksiz həyat tərzinin başında isə sağlam saçlar durur. Ona görə də saçlarınıza fikir verin. Saçlarınızın keşiyində durun. Əgər hər hansı bir xəstəlikdən siz bu problemdən əziyyət çəkirsinizsə, bundan da qorxmayın. Çünki müvafiq sahələrdə çalışan həkimlər sizin xidmətinizdədir. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşəcəyik.